Salam, hamınızı salamlayıram. Mən Gülyəm Yexra, Sevimli Dad kanalıma xoş gəlmişsiniz. Mən bugün gedirəm alça yığmağa. Alça yığacam qızlarımla. Sonra da istəyirəm duzlu suda onu qış üçün saxlayım. Çox xoşlayıram. Görün, mənim qızlarım hardadır. Mənə görüb ittifatdılar. Ay, mənim qızlarım buradadır. Astarıqdım sizdən özürü. Qızlar, nə inirsiniz burada? Qaçma, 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 gedək alça yığa. Sonra. Davay, gedək qızım, Rusalina. Başlı, dayım nə roku. Gedək alça yığaq. Salam de. Salam de, amya. Biz gəldik, gəldik alça yığmağa. Görək yekəliflərmi? Bir aydır gözləyirəm ki, bunlar alça halına gəlsinlər. Hə, əməlicə yekəlifləri. Rusalina, orada gecik qan var. Ağlayasam sən. Ağlayan uşaqda ölü bizim kimi. Yox, biraz da lazımdır doldurmaq. Angeli paketi tut, qızım. Heyf, çox balacadılar, amma artıq yekəlməsini gözləməyə səbəbim çatmadı. Çünki üçün yay qutarır, hələ bunlar yekəlməyib. Ona görə də tutacağım. Yazı yetiməşdir. Çubuş, nə axtarsan, sən də alça yığırsan. Artıq yığdıq və yorulduq. İndi isə oturmuşuq. İstirahət edirik. Rusalina da öz keyfindədir, oynayır orada. Amma bizə çox çətin olacaq onu evə aparmaq. Çünki aparanda ağlayır. Durur qapının ağzında, başlayır ağlamağa. Rusalina! Nə qarır görəm. Hər şey maraqlıdır. Bu dəqiqə onun elə vaxtıdır ki, hər şey ona maraqlıdır. Yerdəki daşlar, otlar. İndi isə birazdan evə gedəcəyik. Bu yığdığımız alçaları duza basacaq. Artıq biz evə gəldik. Alçalarımızı da yudum, təmizlədim. Suyunu süzdüm. Bankalarda hazır etdim. Duzu hər şeyi hazır qoydum. İndi isə hazırlayacağım. Burada göyərtinin qurularıdır. Magazindən almışam. Amma mən bugün nanə qurusundan istifadə edəcəm. Əgər təbii nanə varsa, lap yaxşı, lap gözəl. İndi isə göstərəcəm necə mən duza basıram, necə edirəm. Əlbəttə ki, ilk öncə duzlu su hazırlayıram. Buradakı soyuq sudur, gördüyünüz. 2 xörək qaşığı bəs edər. Duzu yaxşı-yaxşı həll eləyirəm. İndi isə nanədən bankanın diblərinə tökəcəyim. Alçalar da düzürük. Üzgün, mən hələ də çox iri alça tapamadım, təəssüf ki. Amma neynək, nə var etsə yıldım. Məni yerləşdirdikdən sonra yenə də üzərinə nanə tökürük. Və duzlu su əlavə edəcəm. Birbaşa üzərindən soyuq su və duzlu su əlavə edirəm. Ağzını qapaqla bərk-bərk bağlayırıq. Biraz tərpədirik ki, nanələr bir-birinə qatışsın. Budur artıq bizim duzlu alçalarımız da hazır oldu. Beləcə, nanə çox gözəl ətir verir və tam verir. Bunu mənim yoldaşım xoşlayır, onun üçün hazırlayıram həmişə. Çox yox, 1-2 banka hazırlayıram. Qonaqsad gələndə, içki olanda, araq, zakuskalıq çox gözəl gedir. Yəni, əsasən yoldaşım suyunu içir bunu. Əgər bu videonu bəyəndinizsə, kanalıma abunə olmağı və like etməyi unutmayın. Aşağıda da öz fikirlərinizi yazmağı yaddan çıxartmayın. Sağ olun, hələlik.